Canni De Byazi, nədir qərəzin? De Byazi çal, Canni çal, Canni çal, çal, çal. Milli komanda gör nə gündədir, məğlub olmaq bir adətdir. Uşaq futbolu, bölgə oyunu. Bölgəyə çal, uşaq çal, hamısı çal, çal, çal. Bu fəaliyyət nəticəsində qalib olarıq yuxuda. Elxan Məmmədov, bəlkə vaxtıdır. De affa çal, affa çal, affa çal, çal, çal. Yerinizə də özüm gələrəm, futbolu mən əzizlərəm. Qarabağ dərdi artıq düzəldi. Bu dərdə çal, dərdə çal, dərdə çal, çal, çal. Bir tək futbolda kaş düzələydi, xalq ürəkdən sevinərdi. Bir tək futbolda kaş düzələydi, xalq ürəkdən sevinərdi.